بسم الله الرحمن الرحيم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله الحمد لله الذي رضي الإسلام للمؤمنين دينه ونصب الأدلة على صحته على صحته وبينها تبينا وغرس التوحيد في قلوبهم فأثمرت بإخلاصه فنونا وأعانهم على طاعته هداية منه وكفى بربك هاديا ومعينا. Ama بعد değerli kardeşlerimiz ما زلنا في كتاب الدعوات عن رسول الله صلى الله عليه وسلم باب منه dualar kitabında olan hadislerden derslerimiz devam ediyor. Yine de Peygamber sallallahu aleyhi ve sellem'den varid olmuş muhtelif dualardı. Bugünkü de dersimizde de meclisin sonunda yani Peygamber sallallahu aleyhi ve sellem böyle bir meclisin sonunda hansı dua ederdi hadisi etrafında olacak. Keçe hadise. أن ابن عمر رضي الله عنهما قال قلما كان رسول الله صلى الله عليه وسلم يقوم من مجلس حتى يدعو بهؤلاء الكلمات لأصحابه. ابن عمر رضي الله عنه diyor ki Peygamberimiz صلى الله عليه وسلم meclislerden biri meclisten durdukta öz sahabeleri için, öz dostları için bu duanı ederdi. Oturmuş böyle kalktıkta bu duanı ederdi. Bakın dua yadınıza geldi. Hazır işlesin. Allahümme aksim lana min haşyetike ma yahulu beynine ve beyne ma'asik ve min ta'atike ma tuballiguna bihi cennetek ve min el yakin ma tuhavvinu bihi aleyna musibati dünya ومتعنا بأسماعنا وأبصارنا وقوتنا ما أحييتنا وجعله الوارث منا واجعل ثأرنا على من ظلمنا وانصرنا على من عادانا ولا تجعل مصيبتنا في ديننا ولا تجعل الدنيا أكبر همنا ولا مبلغ علمنا ولا تسلط علينا ما من لم يرحمنا قال ابو عز هذا حديث حسن غريب حديث حسن حديث ايش مسز ايش مسز يعني انت demeli bu hadiste yani dediğim gibi bu yani burada Peygamber sallallahu aleyhi ve sellem öz sahabeler için, öz dostlar için, öz etrafında olan insanlar için bir meclisten kalktıkta edilen dua edilir. Duanın manası beledir. Allah'ım sana karşı edilecek günahlarla aramızda perde olacak takvadan, bizi cennetine çaktıracak kulluğundan, dünya musibetlerine karşı dayanma gücümüzü asanlaştıracak bir güç, bir iman isteyerek. Allah'ım bizi yaşattıkça kulaklarımızdan, gözlerimizden ve gücümüzden bizi faydalandır. Yani bu şeyleri, aynı şeyleri soyumuza da nasip et. Bize zulüm edenlerden intikamımızı al. Düşmanlarımıza karşı bize yardım et. Bizi dinimize zarar vuracak musibetlerden koru. Dünyanı en büyük gayemiz etme, dünyalık ilimlerle sonumuzu getirme, bize rahm etmeyenleri üzerimize güçlü ve kuvvetli kılma. Bize rahm etmeyenleri üzerimize güçlü ve kuvvetli kılma derken Peygamber sallallahu aleyhi ve sellem öz sahabeler için bu duanı ederdi. Hadisler sahih, dedim ki hasen hadislerdendir. Ey mekan Resulü sallallahu aleyhi ve sellem kad ittasibi na'am. Allahumma ihsan ic'alhu min khashyetike
Yani burada demeyimiz yine bir manada ki, ey Allah beni takvanı, bize takva nasip et. Takva nasip et. Ve bu takva bizimle günahlarımız arasında bir mani olsun. Bir sed olsun. Sonra ve min ta'atke tubagın bihi cennetek. Ve hemçinde ile itaat olsun ki, ile sana itaat eder ki, o bizi sonda sonunda bizi cennetine aparsın, cennetine koysun. Sonra deyilir ki dünyada insanlar müəyyən müsibətlərə qarışır. Müəyyən müsibətlərlə üzləşir və bunlara qarşı, aleykissalam, onlara qarşı bizə güc, dayaq nəsib et ki, yəni bu müsibətlərə qarşı dözümlü olaq, bunlara imanla qəlbə gələk. Və həmçində qulağımıza, gözümüzə bərəkət ver, bizi onları bizim üçün faydalı et və bizimlə yetinmədən, bizdən sonra gələməli nəslindəkilərə də onu faydalı et. Qal İbn-i Məlik, ət-təmətdü bis-səmi vəl-basar, İbn-i Məlik deyir ki, burada ət-təmətdü bis-səmi vəl-basar, yəni qulaq eşitmədə və görmədə Allah subhanahu wa ta'ala insana bəs nimet vermesi, nimet bahşetmesi ve onu eşiden gören etmesi ne mana gelir? Çünkü der ki, göz ve görme ve eşitme değil. لأن الدلائل الموسى إلى معرفة الله وتوحيده إنما تحل من طريقهما لأن البراهين إنما تكون مأخوذة من الآية. Allah'ı tanımaq, həqiqə Allaha yönəlmək və yaxud da ki, dəlillərdən əql edərək İslamı yaşamaq, ancaq eşitmək və görməklə qaynaqlanır. Yəni, əsas səbəb bunlardır. Çünki insan eşidir, haqqı eşidir, haqqı tabi olur və bəzi əlamətlər görür, ayələr görür. Onları da, o da həmçin insanın dinə, imana, ibadətə, tövhidə gəlməsinə, İslam'a gəlməsinə yardım edir. Bundan dolayı Peyğəmbər sallallahu aleyhi və səlləm qulağımıza və həmçinin gözümüzə bizim üçün faydalı olmasını və bizimlə yanaşı, bizim nəslindən gələnlər üçün də faydalı olmasını istəyir. Çünki Allah subhanahu wa ta'ala bir kimsənin zalimına görə, küfrünə görə onu İslamdan uzaqlaşdırarsa, onun həm görən gözünü, həm də bəsirət gözünü bağlayar. Ne üçün görməz, eşitməz? Gördüyü, eşitdiyi halda kardı, lal olar. Bu da həmçinin yəni, haqqı görməməzliyindən gəlir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm özü üçün və öz ətrafından sahabələr üçün bu cür gözəl, dəyərli duaları etmişdir. Sonra gələn hədisdə deyilir. Muslim ibn Abi Bakr qal: "Semi'ani abi wa ana aqulu." Muslim der ki, atam Abi Bakr'a mənim bu dua deyərkən eşidir. Atam məni bu dua deyərkən eşidir. "Allahumma inni a'udhu bika min al-hammi wal-kasal wal-'azab al-qabr." Ey Allahım, sıxıntıdan, tənbəllikdən və qəbir əzabından sənə sığınıram. Oğlu bu Müslim bunu dua edir. Və atası Əbi Bəkrə də bunu eşitir. Deyir ki, ey oğlum, bunu kimdən eşitmisən? Dedim ki, ata, səndən eşitmişəm bu dua. Atası deyir ki, əlzimhunnə, yəni onları özünə lazım et, daima bu duanı et. Çünki mən bunu Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitmişdim ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu duanı edərdi. Hədisdə səhih hədisdir. Yəni insanın sıxıntılarından Allaha sığınması, tənbəllikdən insana Allaha sığınması, həmçinin qəbir əzabından Allaha sığınması, yəni insan həyatında ləbud olan əməllərdir. Yəni olmazsa olmazlarındır. Kəsəl, tənbəlliyə bildiyizdə tənbəllik var, durub buradan çay tökməyə getmək tənbəllikdən getmir söhbət. Aydındır. Və yaxud da təhdə işləmək olan tənbəllikdən getmir söhbət.
ibadete kalkmakta olan tembelliğden gelir. Ve hem əzəb, qabil əzəb dedikdə, yani oradaki sorğu suala cevapsız koymak, oradaki verecek sorğu suala cevapsız koymaktan məni qoru. Çünkü sen bir şeyle karşılaşmaktan önce ona sığınırsansa, Allah subhanahu ta'ala ora varana kimi oradaki suallara sualları cevap vermek sana yardım edecek. Qəbir əzabından sığınırsan, ben bir mənada, ey Allah'ım, məni elə et ki, məni elə hidayet et ki, oradaki sual cevaba, yani oradaki suallara cevap tapın bu dünyada. Ya örgənməklə, araşdır tapıb, əməl etməklə. Sıxıntılar da aydındır, insanın sıxıntılarda olması ibadətlərə xələl getmə səbəblərdəndir. Hədis də səhih hədisdir. Sonra gələn fəsildə mütləq olaraqdan bağışlanacaq dua hansıdır? Fəsli altında mütləq olaraqdan bağışlanacaq dua hansıdır? Hədisdə deyilir, Ən Ali radiyallahu anhu qalə. قال لي رسول الله صلى الله عليه وسلم ألا أعلمك كلمات إذا قلتهن غفر الله لك وإن كنت مغفورا لك Ali radiyallahu anh ki Peygamber sallallahu aleyhi ve sellem bana deyir ki istersen ki sana bazı kelimeler öğreteyim onları desen hatta bağışlanmış olsan bile Allah subhanahu ta'ala sana bağışlayar. قال Peygamber sallallahu aleyhi ve sellem der ki bu duanı et. La ilahe illallahul aliyyul azim. Büyük ve uca Allah paktir, müqəddəsdir. Ondan başqa ibadətə layiq məbud yoxdur. La ilahe illallahul halimul kerim. Kerim və cəza verməkdə tələsməyən Rəbbim yenə də ondan başı ibadətə haqqı çatan məbud yoxdur. La ilahe illallah, subhanallah, rabbil arşil azim. Allah pak və müqəddəs olan uca Rəbbimiz, ərşin, uca ərşin Rəbbidir. Bu dan edərsə, deyir ki, günahların bağışlanmış olsa belə, əlavə olaraqdan sənin Allah subhanallah ta'ala günahlarını əff edər, yəni sənin dərəcəni qaldırar. Yəni, böyük günahların bağışlanmış olsa belə, yenə bu səbəbdən, yəni bu duadan sonra Allah Taala sənin dərəcəni qaldırar. Əndə də cümlə şəhə baha nə deyir? Ey in kunta mağfuran fayrfa'u Allahu bihi dərəcat və an takuna kəlməti in. Deyir ki, yəni günahların bağışlanmış olsa belə, yəni günah kiçik günahlardan böyük günah aranmış olsan da belə, yenə Allah səni bağışlayar. Yəni bir mənada Allah Subhanahu və Taala sənin dərəcəni sən dərəcəni qaldırar. Hədisdə Həsən li qeyrihidir. Sonra gələn fəsildə deyilir ki, Yunus aleyhissalamın balinanın qanında hansı duanı etmişdir? عن سعد بن أبي وقاص رضي الله عنه قال قال رسول الله صلى الله عليه وسلم دعوة ذي النون إذ دعا وهو في بطن حوت أيك پیغمبر صلى الله عليه وسلم دعوة ذي النون يونس يعني أنا ذي النون دليل أنا Zünnun odur ki balinanın qanında olduqda bu duanı edər etmişdi daha doğrusu. Bu duayı keçməzdən öncə baxaq ki, yəni nədən dolayı o balığın qanına düşmüşdür. Allah Subhanahu Əl-Ənbiya surəsinin 87-ci ayəsində dedi ki: "Və zənnun iz zəhəbə muğadiban fəzənnə əllən nəqdir əleyhi." فَنَادَى فِي الظُّلُمَاتِ أَنْ لَا إِلَٰهَ إِلَّا أَنْتَ سُبْحَانَكَ اِنِّي كُنْتُ مِنَ الظَّالِمِينَ Zünnunu da yada sal. Zünnunu da yada sal. Bir zaman o gəzəbli
gezerdi, gövmünden ayrılıp gitmişti ve ona gücümüz çatmayacağımızı güman etmişti. Gel gövmüne gezerlerin çıkıp gidi ve bizim de ona gücümüz çatmayacağını zannetmiştir. Sonra da o zulmetler içerisinde yalvarıp demişti. Bundan sonra Allah Subhanahu Teala yani onun bir mena cezalandırmak. Kimi onu balina onu ağzına alır, udur onu. Ondan sonra onu zulmette bile duadır ki senden başka ibadete layık olan hiçbir mebud yoktur. Sen fak, sen mügeddessen. Ben ise zalimlerden oldum diyerekten bu duanı etmişti Yunus Aleyhisselam. Çünkü o balığın karnı bir zulmet, deniz içi bir zulmet, yani zulmet üzere zulmetlerin içerisindeydi. Yani bu ne öfe ne de fil zulmet, yani Allah Subhanahu ve Teala yani o zulmetler içerisinde dua edir ki La ilahe illa ente subhanek inni kuntu minel zalimin. Der ki Peygamber sallallahu aleyhi ve sellem Zünnun'un duası La ilahe illa ente subhanek inni kuntu minel zalimin. فَإِنَّهُ لَمْ يَدْعُ بِهَا رَجُلٌ مُسْلِمٌ فِي شَيْءٍ قَطُّ اِلَّا اسْتَجَابَ اللّٰهُ لَهُ. Bu duanı her hansı bir meselede, her hansı bir sıkıntıda, meyen bir müşkülete düşen insan ederse, Allah subhanahu teala onun duasını, yani düştüğü o çetinliği çıkartar ve duasını kabul eder. Çünkü böyle fikirler için Yunus aleyhisselam, balığın karnında ve ihlaslı, samimi şekilde Allah Teala'dan dua etti ve Allah Teala'dan kabul etti ve hem içinde her bir Müslüman düştüğü sıkıntıda bu dua ederse elbette ki yani sonu onun için hayırlı olur. Hadiste dediğim gibi hadiste sahih hadiste. Yani la ilahe illa ente subhanek inni kuntu minez zalimin ve hamının öğrenebileceği öğrenebileceği duada çetin bir dua değildir. لَمْ يَدْ بِتِلْكَ الدَّوَاءَ بِهَذَا كَلْمَةٍ فِي شَيْءٍ مِنْ حَاجَاتِ وَالتَّقْدِيلِ فَعَلَيْكَ أَنْ تَدْعُ بِهَذَا الدَّوَاءَ فَإِنَّ لَمْ يَدْعُ بِهَا إِلَى آخِرِ الْحَدِيثِ. حديثات هذا أخرجه آدم النسائي والحاكم والصحيح الإسناد. فقال رجل يا رسول الله هل كانت ليونس خاصة أم للمؤمنين عامة؟ Bu duanı işlerinden sonra oradan bir kişi dedi ki ya Resulallah bu dua tekçe Yunus Aleyhisselam'a kastı yoksa her bir mümin müminine şamil edilir mi? Peygamber sallallahu aleyhi ve sellem der ki Allah Subhanahu Teala'nın Enbiya suresinin yani o ayetten sonra gelen hansı ki Yunus Aleyhisselam varisinden Enbiya suresinin 88. ayetinin evvelki ayetinin 87. ayet Yunus Aleyhisselam evvel okuduğum ayetidir. Bu ise bundan sonra gelen ayete bu duanı bu ayetini işitmişsen mi? Okumursan bu duanı Allah Teala diyor ki orada وَنَجَّيْنَاهُ مِنَ الْغَمْ وَكَذَٰلَكَ نُنْجِ الْمُؤْمِنِينَ. Biz onun duasını kabul ettik ve gem gösterden onu kurtardık. Ve biz de müminleri böylece hilas ederek. Ayet ona delalet eder ki bu mesele tek Yunus Aleyhisselam has değil. Çünkü orada ne diyor? Biz onu düştüğü gem güsteden kurtardık ve böylece biz müminleri gem güsteden düştüğü sıkıntılardan çıkardık. Yani dua şamil olur her bir kimse ederse Allah'ın izniyle maksede çatar. Burada son göreceğiz çünkü bundan sonra gelen hadisler bir müftelif hadislerdi. Allah Subhanahu ve Teala'nın adlarından danışır. Bununla kifayetine Allah Subhanahu ve Teala bize istifadan edersin. Ve sallallahu ala nebiyyine Muhammed ve ala alihi ve sahbihi ve sellem.